Herkes videonu beğenip kanala abone olmağı ve şerhlerde Xankəndi Azərbaycandır yazmağı unutmasın. Dünən sərhəddə baş veren təxribatdan nəticə çıxarmayan ermənilər bölgəyə çoxlu sayda hərbi qüvvə və texnika toplamağa başlayıb. Ciamaz info xəbər verir ki, düşmən Dıx kəndi yaxınlığında yerləşən meşələrdə ona yaxın tank yerləşdirib. Bundan başqa ermənilər əraziyə çoxlu sayda zirehli transportyorlar və canlı qüvvədə yığıb. Dünən gecədən etibarən İrəvandakı iki hərbi hissənin Azərbaycanla sərhəddə dislokasiya edildiyi bildirilir. Həmin məlumatlara əsasən düşmən təkcə Gürüz deyil, həmçinin Sisyan istiqamətində də əlavə qüvvələr cəmləməyə başlayıb. Sözü gedən məlumatlardan belə başa düşülür ki, Ermənistan tərəfi dünən törətdiyi təxribatın daha böyük formasını həyata keçirmək üçün hazırlıq görür. Onlar baş verənlərdən, mövcud itkilərindən nəticə çıxarmaq fikrində də deyillər. Davamlı olaraq məğlub olmalarına rəhmən revanş həvəsi ilə alışırlar. Lakin unudurlar ki, istənilən təxribata daha sərt formada cavab veriləcək.